Nə qalan, mən ki, vergi də verim, hərə biri hava çalır. Bəli, müğənninin işi çox çətindir. Günümüz əzabla, streslə keçir, toylarda 500 adamla qarşılaşırıq, hərəsi bir hava çalır. Mətanət, müğənni Mətanət Əsədova deyib. Müğənni musiqiçilərin işinin ağırlığından gileylənib. Yəni, müğənni musiqiçilərin işinin ağırlığından gileylənib. O toya gedən sənətçilərdən vergi istənməsindən danışıb. İstənməsindən danışıb. Nə qazanıram ki, vergi verim? Elə müğənni var ki, toya çox baha qiymətə gedir. Vergini onlar versin. İndi o toylar yoxdur. Cəmaatın vəziyyətini hamı bilir. Toysuz mənə çətindir. Başqa gəlir mənbəyim yoxdur. Oxumasam, fəlakət yaşayaram. Ay, Mətanət xanım, çox qəribədir ki, bu dəqiqə siz belə deyirsiniz. Ay, müğənnilərin 8 villası var. 38 maşını var. Nə bilim, bağ evləri, gəmiləri, helikopterləri. Pul, nə bilim, sponsorlar, həcilər, filan, hamı da, o pul qazananlar da məhz sizin kimidir ki, niyə vergi verməliyik? Bəs, mən düşünürəm ki, vergi verilməlidir, çünki çox pullar qazanılır. Əgər insan hansısa bir işdə işləyir, 350 manat əmək haqqı alır, oradan mütləq fonda, sosial fonda, xırda cüzü də olsa, gəlir vergisi tutulursa, müğənnilərdən də tutulmalıdır. Bu xalq, bu dövlət sizi saxlayır özə necə lazımdır. Yenə də Mətanət xalq, mənim sizinlə işim yoxdur. Amma o müğənnilər var, nə bilim, nə ilə qoz sındırır. Çaq qaçırıq, qozu sındırırlar. Niyə verməsinlər ki? Həyatı boyu özüm üçün yaşamamışam. Özüm üçün yaşasaydım, altım dolulardı. Bəli, Mətanət xanım, amma vergi mütləqdir. Siz verməsəniz də digərləri vergi ödəməlidirlər.